Adım Bəhram Rəcəbzadə. Mən Vako kickboxing üzərə Vako Kabil versiyasında dünya çempionu oldum. Dünya çempionu, prezident mükafatını fəhləşdirəm. Anlım açıqdır, burada ayıb şey yoxdur. Nə olacaq? Tətbiqatda gördüm, deyir, idmançının ancaq kubok qaldırmağını görürlər. Amma çəhdi əziyyəti görmürlər. Həqiqətən çəhdi əziyyəti görmürlər. Adım vermək istəmirəm. Başqa bir versiyada gəlib dünya çempionu olmuşam. Mən dünya çempionuyam demirəm o versiyada. Baku Fight Club'a çox sağ ol ki, belə idmançıları yetişdirib və bundan sonra da yetişdirməyə davam edir. İdmançılarınıza dəstək olmaq lazımdır. Heç bir idman şeydi fəhləşdirməməlidir. Nəfəsimin sonuna qədər də döyüşəcəyim bayramı qaldı. Baş sponsor Inline Az su filtri mərkəzi. Maşallah. Salam eləşim. Bugün biz Baku Fight Club'a gəlmişik. Burada bizim kickboxing üzrə təmsil edən Bəhram Rəcəbzadə ilə bir günümüz olacaq. Sadəcə olaraq fikrim istəyərdim bura baxasınız ki, görün bu klubda kimlər yetişib. Kərəmov Vüqarımdan tutmuş, Məmmədov Gündüz, Çingiz müəllim də buradadır, Qədirov Fuad, Məmmədov Mehman, Qocayev Kamil, Bayramov Aslan, Nəcəfov Rafiq, Musayev Tofiq. Gəlin gedik. Salam eləşim. Baxın, görün, bugün bazar günüdür. Bazar günü məşq edirlər. Bəhram və dostum Riyad. Riyadla bağlı danışacaq. Riyad neçə ilim dostudur. Uşaqlıqdan demək olar ki, birbirimizi tanıyırıq. O barədə Nərimanın yanında da, danışmışam o barədə. Tanış olun. Tanımayanlar. Bəhram, Riyad. Baku Fight Club Azərbaycanda demək olar ki, ən birinci klublardandır ki, hansı ki birbaşa olaraq MMA ilə bağlı da, yəni Azərbaycanın inkişafında burdan çoxlu bir bizim MMA döyüşçülərimiz, yəni qeyd etdiyim adları, hansılar ki burada hazırlaşıb çıxıblar və bu günləri bizim Gloria'da, kickboxingdə demək olar ki ilk pillədə gedir və bizi Azərbaycanı təmsil edən yeganə təmsilimiz Bəhramla biz bugünkü günümüzü yəni başlamışıq. Bazar günüdür, ancaq ki məşqlər davam edir. Ona görə Baku Fight Club'a çox sağ ol ki belə idmançıları yetişdirib və bundan sonra da yetişdirməyə davam edir. Hələ əsas məsələ odur. Bəhramdan başqa da çox tanıdığımız idmançılarımız var, hansı ki Riyad onlarla da hazırlıq prosesində iştirak edir, köməkliyi göstərir. Əsl Mujik Krasavçik Azərbaycanlı. İdmançılarımıza çalışıram ki, məsələn, motivasiya üçün kiməsə bənzədirəm də, yəni özüm üçün, yəni ki, həqiqətən ki, baxıram ki, məsələn, bu adam uyğundursa, məsələn, Fariz Məmmədova deyirəm ki, qardaş, mənim fikrim Azərbaycan Tyson-ıdır. Yəni, mən Bəhramın özünü keçən dəfə də qeyd elədim, sən dedim, o biləm ki, nə qədər bu döyüşü olub, neçəsinin ayağını aparıb da, yəni aparıb və bugünkü günləri neçə dənə idmançı var ki, kariyerasına son verib və bunu qeyd elədim və maraqlı məqam ondan ibarətdir ki, mən heç bilməzdim ki, həqiqi mənim deyirəm, Bəhram, sən bizim tamposan, deyir, tampo kimdir? Valla, tamponu tanımadım. Yəni, həqiqi mənada insanın məşqindən başqa şey yoxdur da, yəni, marağı yoxdur. Deyirəm, tampo, deyir, tampo kimdir, deyirəm, mən tamponu tanımırsan, sən tamponu tanımayan adam yoxdur. Kimsə idmançıda, nə bilim, uşaqdan kinoya baxar, döyüş kinolarına baxar, maraqlarına gəlir. Həqiqi mənada baxmamışsan. Mən heç birinə baxmamışsan. Deyir, I want tampo, o mənada oyunu görməmişsən. Dünən 5-ci gün baraba getdiyində isparinc elədi, məsələn, ayağım əzilmişdi. Sən ayağını əzmişdir? Hə, ayaq. Yox, daraq əzmişdir, sümüyə heç nə olmayıb diyor. Dizinə də ədiyər kim biləm, o da bunda oldu. Azərbaycanın ilk dəfə bu oktagon, hansı ki, gəlin gedək, oktagonda göstərim mən sizə. Azərbaycanın ilk oktagonuna xoş gəlmişsiniz. Və həqiqətən bu oktagonda çoxlu bizim idmançımız burada məşq eləyib, çoxlu idmançılarımız burada vuruşublar. Və mənə gələk hələ Baku Fight Club'a çoxlu idmançılarımız gələcək. Çoxlu idmançılarımız elə yetişəcək. Bəhram qardaş, xoş gəlmişsən. Xoş gördüm, sağ olun. Mən şadam ki, bizim Motivator Azərbaycan layihəsindəsən. Bəhrama da mən Riyad özü yaxşı bilir ki, nickname qoymuşam özümdə, demişəm tampo. 24 nəfər adama, idmançıya zədələndiyinə görə idmanı tərk ediblər. Yəni, yenə deyirəm, o bilərəkdən eləməyib, sadəcə olaraq istər-istəməz o idmanı və ondan sonra dedim ki, qardaşım, sən tamposan. Maraqlı bir şey dedi ki, tampo kimdir?
Dedim ay Bəhram, sən məni zarafat edirsən, yoxsa həqiqi mənada deyirsən ki, tam. Deyir, yox, deyir, tamponu tanımıram. Və bu günləri insanın vaxtı yoxdur ki. Yəni mən gözüm açandan idmanda olmuşam, ancaq zalda olmuşam. Sabah, günorta, axşam. Yəni tampon, zalda yatırdım. Tampon, yəni oturub mən belə tampon kimdir, deyir, tanıdım deyir. Yəni kinoda görmüşəm. Kickboxer kinosundan ki Van Damme'ın kinosunda Van Damme hansı ki en tanınmış kinolarından biridir. Orada Tampo hem onun dostudur hem de ki kinoda rəqib. Sonradan bildin kimdən söhbət. Çünki mümkün deyil. Ha, mümkün deyil ki onu tanımayasın. Mən də bildim qardaş, sən bundan sonra bizim Tampo, milli Tampo Bəhram Motivator Azərbaycan layihəsi olaraq biz də istəyirik ki özün yaxşı bilsən. Bizim layihəmiz özü özü üçündür. Yəni nə mənada ki bugünkü günləri bizim dövlət tərəfindən dəstəyimiz yox, bir şeyimiz yox və biz çalışırıq ki, olan kimi hər şeyi göstərək, yəni olduğu kimi göstərək ki və dövlətimizə, bizim millətimizə, gənclərimizə bizim yəni cidim, təsirimiz olsun, dəstək, yəni bir yol kimi də, yəni düzgün yolu göstərək. O da sizin idmançılarımızın, bizim biznesmenlərimizin, uğurlu insanların sahəsində biz bu layihəni aparırıq və çalışırıq düzgün gedək. Yəni ki, idmançı kimi sən öz fikirlərini bildirəsən. Sosial şəbəkələrdə gördüm, yəni motivator bütün idmançılara, ya Azərbaycan daxilində olsun, ya xaricdə olsun, hamısını aydınlaşdırır, hamısını çağırır, hamısını danışır. Yəni respublikaya göstərir, tanıtdırır, biznesmen adamlara göstərir, belə bizim idmançılarımıza dəstək olun. Təbii ki, bizim bu Azərbaycanımızda belə bir kanalın olmağı biz idmançılara çox-çox xeyirlidir. Yəni çox sağ olun ki, biz idmançıları bu qədər qiymətləndirirsiniz, dəyər verirsiniz, hörmətlə yanaşırsınız. Bu, biz idmançılara böyük bir motivadır. Həqiqətən motivatordur. Bizim üçün böyük bir şeydir. Və siz də çox sağ olun ki, bir çox insanın edə bilməyəcəyi şeylər edirsiniz. Çalışırıq, çalışırıq eləyək, çalışırıq dəstək olaq, çalışırıq ki, yəni düzdür, imkanımız daxilində. Çox istəyərdim ki, imkanımız daha da böyük olsun. Dövlətimizlə biz fəxr edirik ki, bu dövlətdə yaşayırıq və bu dövləti inkişafı naminə nəsə eləyirik. Az da olsa nəsə çalışırıq edək. İstəyərdim pandemiyanın vaxtında istəsəm çətinliklərin oldu. Bütün idmanda, bütün hər yer. Yəni, pandemiya necə keçirdin? Bütün mən pandemiyada Taylanddaydım. Yəni başlanğıcında Taylanddaydım, zbordaydım. Və Taylanddan İstanbul, İstanbulda mən getsəydim Hollandiyaya yarışım vardı, Glory'da döyüşəcəydim. İkinci döyüşüm ocaq danışmışdıq. Pandemiya oldu, artıq biz Taylanddan çıxa bilmirdik. Yollar bağlandı, Azərbaycana gələ bilmirdik. Azərbaycan reisləri bağladı. Məcbur getdik İstanbula. İstanbuldan da mənim həyat yoldaşım Türkiyə vətəndaşı, Türkiyəldir. Və onların evinə getdik. İstanbuldan Adana'da yaşayırlar. Adana'da onlarda qaldıq. Orada məşq elədim. Evlərində, həyətdə pillələri çıxdı. Arxada bir böyük bir ərazi vardı, orada qaçırdıq. Yəni çətin günlər oldu bizim üçün. Yarışdan qaldıq, əziyyət çəkdik. Bu qədər zborda getdik. Çox əziyyət çəkdik zborda hazırlaşmaq üçün. Yaxşı da hazırlaşmışdım ki, gedəm ikinci döyüşümü layiqincə təmsil edəyim ölkəmi. O da qismət olmadı. Yəni pandemiya bizə çox-çox taliyyə saldı. Tək biz yox, bütün yəni idmançıları deyə, iş adamlarını deyə. Bütün sistemə təsir elədi. Yəni heç kəs də bunu gözləmirdi ki, belə bir olacaq. Ancaq ki, yəni bu bir tərəfdən bizə böyük bir təsir göstərdi, bu tərəfdən də bizi gücləndirdi. Və çox idmançılar oldu ki, idmana atdılar. Çox idmançılar oldu ki, həvəsdən düşdülər. İdmana atdılar, həvəsdən düşdülər. Yəni təmizlənmə getdi. Yəni, həvəsdən düşdüm, artıq məşq eləmək istəmirdim. Sən özündə oldu hələ bir? Məndə də oldu. Yəni, məşq eləmək istəmirdim. Nə bilim, dururdum, səhət edim, gedirdim, qaçam. Baxıram küsəyə, pacaya, heç kəs yoxdur. Nə bilim, eləyəmirdim də, məqsəd yox idi. Yenə də məşqlərimi elədim. Günü büyünə qədər məşqimi buraxmamışam. Olub da bir həftə, 5 gün tramba almışam, zədamışam yarışdan. Məşqə biraz ara vermişəm. Bu olub da, amma ümumiyyətlə məşqi buraxmamışam. Pandemiya dahil, indi də. Ayın biri yarışdan gəldim, 2 gün istirahat elədim. Onun 3-cü günü mən zalda məşqdə idim. Hələ də var, indi də məşq edirəm. Kickboxing üzrə Azərbaycan milli komandasının baş məşqçisi Elşən Abdurrəhimov. Bu gün yığma komandanın məşqləri davam edir. Yığma komanda artıq bu il ilk təlim məşq toplantılarına yığışmışdır.
Ya məqsədimiz Türkiyədə keçiriləcək İslam Olimpiadasında idmançılarımızın fiziki hazırlığını və texniki hazırlığını yüksəltməkdir və heyətin burada demək olar ki 70% indi iştirak edir. Digər idmançılar isə müxtəlif yarışlara hazırlaşdıqlarına görə, yəni onların öz proqramlarına toxunmamışıq, öz zallarında məşq edirlər, müəllimləri rəhbərliyə aldılar. Bəhram Rəcəbzadənin məşqi özünüz də gördüyünüz kimi xüsusi rejimdə gedir və Bəhram Rəcəbzadə iyul ayında Amerikanın Birmingham şəhərində keçiriləcək, dünya oyunlarında ölkəmizi təmsil edəcəkdir. Salam, mən Nehir Fatma Rəcəbzadə, Bəhram Rəcəbzadənin həyat yoldaşıyam. Eyni zamanda Bəhramın məşq yoldaşıyam. İnşallah iyun ayında dünya oyunları olacaq Amerikada. Bəhram ülkəmizi təmsil edəcək ağır çəkidə. Ümid edirik ki, inşallah dünya oyunlarında Bəhram qalib gələr, bayrağımızı dalğalandırar. Mən Bəhramın həyat yoldaşı olaraq evdən danışmaq istəyirəm, məşqdən danışmaq istəyirəm. Özü çox disiplinli idmancıdır. Yəni bir idmançı kimi danışıram onunla. Çünki özüm də idmancıyam, idmanın üzüyəm. Saatında qalxar, saatında yatar. Məşqlərində heç mənə də rəhm eləmir. Yəni mən yoldaşı ola-ola heç mənə də rəhm eləmir. Həmişə məşqlərincə ciddi olub. Məncə ciddi olduğuna görə o bugünlərə gəlib çatıb. Mən onunla həm həyat yoldaşı kimi, həm məşq yoldaşı kimi onunla həmişə fəxr eləmişəm. Ona həmişə inanmışam. Yenə də inanıram ki, o öz sözünü dünyada bir daha sübut eləyəcək ki, İnşallah Azərbaycan bayrağını bütün dünyaya, bütün dünya qarşısında dalğalandıracaq. Mən Bako kickboxing üzərə Bako Kabil versiyasında 2017-ci ildə Məcarıstan, bu da 5 şəhərində dünya çempion oldum. Doğduğum yerdən sizə məlumat versəm, Cənubi Azərbaycan, belə deyək, İran tərəfindən, Urmiya şəhərində anadan olmuşam. Orada böyüyüb, sonra Türkiyəyə yerləşib, sonra Azərbaycana gəlmişəm. Mənə doğma olan kimin vətənimdə döyüşmələrə, idmanlarıma davam edirəm. 2018-də Avropa ikincisi oldum, Vako versiyasında belə deyək. Dünya çempionu olduqdan sonra da dünyanın ən böyük liqası kickboxingdə Glory var. Glory-də belə deyək də, orada kontrat bağladım. Və Azərbaycan Federasiyasından yeganə idmançı oldum ki, Glory-də vuruşuram. Orada 3 illik kontrat bağladım. Təbii, birinci döyüşümüz biraz xoşa gəlim olmadı, bahanə yəni, tutmaq olmaz, öz səhvim oldu, öz günahım oldu. Yaxşı məşq eləyəmədim, zıborlarım daha yaxşı qaydasında getmədim. Ona görə yaxşı nailiyyət qazana bilmədim. Şuşat Bey'e üstün gözlerimiz almıştık hocamızla çok sağ ol deyirəm. Motivatımızla teşekkürlerimi üzerinden verdiği desteklerden dolayı. Güzel bir dövüş olacaktı. Türk'ün gücünü görecekler. Azerbaycan Türk birliğini görecekler. Qarabağda ne de zafer kazandık. Burada da rengide böyle zafer kazanacağız. Ne mutlu Türk'üm diyelim. Şimdi official weigh-in resmi tartış için hazırlar. Sonrasında da birbirlerine meydan okuyacaklar. Face to face, yüz yüze hazırlar. Neresiz 1.6 kilo, 96.6 kilo.
Yəni sənin döyüşün hansı ki Glory'da olduğun döyüşün də olub, hansı ki getmirsən düzgün, yəni necə deyim, düzgün yanaşılmayıb. Yəni az büdcə ilə getmirsən, məşqi, yəni bu barədə mənim informasiyam var, oturmuş bu mövzunu səninlə müzakirə eləmişik və çox insanlar da bunu bilirlər. Niyə gəlib Glory'da birinci döyüşündə, yəni uduzmusan, ikincisi də elə təcrübəli rəqiblə, hansı ki rəqib də təcrübəli, bizim qurduğumuz planlar düzgün getmədi, qaydasında olmadı. Yoldaşınla məşgülürdün, o 48 kilo, sən isə lapa tutma. Orada zborda getdik, zborda məşqimiz elədi. Sonra məşqibi belə dedi, məşqibi elə dedi. Yəni, zaten mən döyüşə çıxanda ucuzaraq çıxdım. Bunu özümlə deyirəm. Yəni, mən necə yəni, 1-0 geridə başladım. Yəni, döyüşü qəbulləndim ki, ucuzacaqam. Heç bir qazanmam üçün heç bir şeyim yox idi. Yəni. Şansım yox idi. Əziyyətim var idi, amma məşqlərim düz qaydasına getmədi. Sənə bil ki, ondan sonra məşq eləməsə çıxsa daha yaxşı olar. Nə mənada ki? Çünki sən bilə-bilə ki, bu məşq deyil. O psixoloji daha təsirdir. Psixoloji mental. Məşq eləmədən çıxırsan, sən ki, məşq eləməmişəm. Məşq eləmədən çıxsaydım. Daha yaxşı olar. Bir adım məşq eləməmişəm, nəsə ucuzdum, ucuzacağım. Amma bunu getdim, bir məşq elədim, bir eləyəmədim. Bir elədim, bir eləyəmədim. Sonra məşqçiylə anlaşamadık. Yəni məşq prosedurunu mənə sahadına gəl, mənə 100 euro pul istəyir sahadına. 2 saat sabah, 2 saat axşam məşq eləyəcək. Deyirəm, lapa tutacaqsan, lapana 100 euro verməlisən. Və mən 1250 euronu aylıq sənə nə üçün vermişəm? Deməli, burada məsələ nədir? Çox adam elə fikirləşir ki, məsələn, bir gün Bəhram Glory'da döyüşür, orada döyüşür. Başqa idmançılarımız haradasa bir döyüşürlər. Bunlar orada tonlarla pul qazanırlar. Yəni bu şey, yəni bu şəkildə. Yəni burada bunların rasxodu var, yol pulusu var. İndi mən gələcək, məsəl, Amerikada vuruşam. Mənim vitaminim var, mənim məşqim var. Mən indi ailəmi sağ geçindirməliyim, özümü geçindirməliyim, yeməyimi, içməyimi, necə deyim, maşının benzininə qədər. Hamısı rasxoddur, mən bu xərcləməliyim bunu. Mən sabah gedib məşq eləyəcəyim, gələcəyim, istirahat eləyəm, axşam məşq eləyəcəyim, pulu hardan qazanacağım. Və bu da rasxoddur. Bu pulları mən xərcləyirəm. Hər mən ayda yüksəm 5000-ə yaxın pul xərcləyirik. Biz ancaq idmanımıza. Qazanırıq, məsəl 10 min qazanırıq, 5 min artıq qazanırıq. Ailə var, ailənin rasxodu var, başqa bir şey. Toyu var, bunun şəri var, bunun nə qədər şey var, hər şey daha... İdmançıda getdi, qazandı, 50 min aldı, 100 min aldı. Ey, yox, yardadır bizdə o şans. Yox, inşallah ki olacaq. Yəni, gəli biz pozitiv düşünək, hər bir 5 minin arxasında 10 min dənim, 10 min arxasında 20 min dənim, 20 min. Yəni, sadəcə olaraq mən burada qeyd edirəm ki, düzgün sistem qurulmalıdır, düzgün insanlar düzgün düşünməlidirlər və düşüncə düzgün olan yerdə nəticə də daha da yaxşı olur. Bu günləri sən istəsən hər şeyi yaxşı eləyərsən, istəsən də hər şeyi körə bilir. Nə bilsən, bəlkə döyüşə utdun, qayıtdın, 5 gündən sonra bu planlar var, Amerika var, o var. Bu planı düzgün yerinə yetirsən, bəlkə daha da yaxşı olacaqsan. Bəlkə yox, 100% daha yaxşı olacaqsan. Çünki İnşallah bir dənə umudumuz budur. İndi bu Amerikanın qazanıb, İslam oyunlarını qazanıb, bulayınca bizim üçün həm reyting olaraq yüksək bir reyting idi. Həm də maddiyyat olaraq, yəni ən azından 2 il vuruşmursam, ən azından bu yaxşı plandır. İndi mən ona görə... Bir ki, indi bu dünyada 8 nəfər lisensiya qazanıb bu yarışa. 8 nəfərin biri mənə bütün dünyada. Ağır çəkdə. Bu, yəni belə... Bəzi şeylər var ki, puldan olan, üstün olan şeylərdir. Yəni... İslam oyunlarına daha çox pul var. Bu Amerika dünya oyunlarına görə İslam oyunlarına daha çox pul var. Amma reyting olaraq Amerikan reytingi daha yüksəkdir. Diqqət! Əgər verilişlərimiz sizə motivasiya verirsə və gənclərimiz üçün faydalı olmasını düşünürsünüzsə, kanalımıza abunə olun, verilişləri bəyənin və çalışdığınız qədər çox yerdə paylaşın. Yalnız bu halda videolarımız trendə düşə bilər və hər bir yerdə daha çox insana fayda verə bilərik. Aslan Avramov, Azərbaycan Kickboks Federasiyasının birinci vitse-prezidenti. Bildiyimiz kimi, iyul ayında Amerikanın Birmingham şəhərində, Alabama ştatında dünya oyunları keçiriləcək. Bu möhtəbər turnirdə Azərbaycanı 91 kiloqramın artıq çəkiş dərəcəsində Kabir Versəvsə Bəhram Rəcəbzadə təmsil edəcək. Bəhram Rəcəbzadə Azərbaycan Kickboks Federasiyasının aparıcı üzvlərindən biridir. Vako dünya çempionu, Avropa çempionatının gümüş medalçısıdır. Bu yarışa xüsusi diqqətlərini bizim federasiyamızın idarə heyətinin sədri Cənab Adil Əliyev nəzərindədir bu yarış. İnşallah bu yarışda Bəhrəmdən qızıl medal gözləyirik. Heç kəs uduzmaq istəməz. Nə sən istəyərsən, nə mən istəyirəm. Həyatda uduzmaq istəyən insan, hansı ki uduzmaq fikirli olan adam zəif adamdır. O həmişə lübəy bir insan istəyir ki, uğur qazansın, idmanda, yəni biznesdə, hər yerdə birinci olsun. Kim ki deyirəm, mən ikinci olacağım, üçüncü olacağım, o yəni ələli bir insan yoxdur da mümkün günə. Sən bizim idmançılarımızda da bəzən günahlar olur.
Yani mesela belə deyə, elə bir iş adamları olur, biznesmen adamları olur ki, gəl idmançıya pul bırakır. Gəl idmançıya pul xərcləyir, pul xərcləyir, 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 xərcləyir. Ən sonunda idmançı məsələ durur, deyə bir deyin stop elə. Deyirsən, mənim üçün ne inibsən? İdmançı popüler olur da, qalxır, popüler olur. Sonra gəldiyi məsələ, sən mənim üçün ne inibsən? Həmən o iş adamı bir de idmançıya dəstək olmaz. Heç bir idmançıya. Və bu olubdu da. Mənim özümdə şahid olmuşam buna. Və sonra da o başqa bir idmançı yaxınlaşıb, işte müəllim bizə dəstək ola bilərsən. Gəldi deyim, mənə idmançı adından gəlmə. Fakt ortadadır. Tək bizim necə deyik? Başqa şeylə bu idman həyatında da var. İdmançılarımız da biraz gələr, necə deyim, biraz qeyrətli olarlar. Yəni, hansı yola baş qoyublarsa, o yola sonuna qədər gedərlər. Məşq elədiyin yeri unutmaq lazım deyil. Ola bilər, sən bu günləri hansı bir yerdəsən, harasa qalxmışsan, başqa ölkələrdə istifadə yəni. No, ən azından haradan o. Rocky'nin kinosunda var, axırda o boyda kariyerada. Rocky'ə də baxmamışsan, qardaşım. Adını eşitmişsən, profesor. Yəni, qardaş. Gloria'nın kəmərini al, inşallah, Allah qoysa. Gloria'nın kəmərini al, yenə sonra gör, neyini. Sonra oturaraq bütün kinolara baxarıq, rahat. Bak, onda bir başa salar sana, bak bu. Bu tampodu, bu. Sən Gloria'nı götür, Gloria'nı götür. Mən onları promoyuna çağıracağım döyüş opusuna. Biraz yaşdaşıblar, evi yoxdur, oturup baksınlar. Rocky'de deməli epizod olur, axırda gəlir köynə zalına, axırlarda. Orada bir sənətdə, orada o hələ oldu ki, düşür, yəni kasıblaşır yenə, o boyda daha şöhrət, dünya çempionu. O həyatdır. İnsanın həyatında hər şey olur. Qalxa da bilərsən, düşə də bilərsən. Adi kinolar çəkirlər. Kinolara da bir baxın, görün insanın həyatı necə olur ki, ən azından kinoya baxıb nəsə ibrət alasan da özvəki həyatda hər şey ola bilər. Yəni idmançı kim ona böyük-böyük hörmətim var və onu yaxından da izləmişəm Məhəmməd Əlidir. Məhəmməd Əli. Su. Yecan idmançı odur ki, Məhəmməd Əlinin bir sözü var, deyir ki, başarı adamı şampiyon elər, qərəş dərsə əfsanə. Məsələn, mən bu, onun bu sözü mənim çox mənə ləzzət edir. Watch me!
Dedim, müəllim dedim, gündə mənim dalımıza qaçırdılar, sənə bunu eləyəcəm, onu eləyəcəm, bu elə eləyəcəm, elə eləyəcəm. Hə, dedim, Bakı gəlindən kişiyə zəng gələm ki, mən telefonunuza niyə baxmışsınız, dedim, ayıb da, dedim, ilkə kişiyəsə pulu yoxdur, dedim, pulu mən verim sizə. Amma belə kişilənirdiniz, ha, kişilənirdiniz, belə də dedim. Dedim, mən kişilənirdiniz, hə, dedim, mən ayıb da, dedim. Yox, o, hansı ki insanlar o deyirlər, bilsən, mən onun tərəfindəyəm ki, neyi deysənsə, elə. Qardaş, deyibsənsə elə. Deyibsənsə elə. Bunu da bugün. Mən üzünə dedim. Dedim qardaş, mənə dedin sən bizi bora göndərəcəyəm səni qardaş, bizi bora göndərmədin. Həbə nə oldu? Məsələn o şey məsələsində Qalancada. Orada biraz mayanı biraz çox bıraxsaydılar. Orada da dedim, zəng elədim buraya. Bilsən mənim məsələn məşqim var, ağsaqqal işi. Mənim dalıma düşənmir. Ki məndə baraba zıbolları idi, məndə baraba orada burda ola. Və mən özüm tək edirəm bu işləri. Yarışları. Tək etdiyimə görə də zıborda məsələn hansı bir izlala yaxınlaşıram? Məsələ, baxı görə bu idmançı tək gəlibdir. Özüdür, bir də yanında yoldaşla gəlibdir. Məsələ, bizə diqqət ayırmır, diqqət göstərmir. Niyə deyir tək gəlibdir? Amma bir də var məşqi ilə, kollektiv belə gedəndə oraya, öz qrupanla gedəndə oraya, onda başqa bir söhbət, onda başqa sənin üçün başqa bir maraq yaranır. Və mənim məşqimdə, mənim dalımda gəlmədiyinə görə, belə elərə, ona görə biz də uduzuruq burada. Yəni psixoloji təsirdir. Təbii ki, psixoloji təsir olur. Məşqlərimdə diqqət göstərilmir. Məsələn, mən döyüşə-döyüşə məsələn yanımda sparring belə eləyəndə zalda, məsələn, mənim məşqim yanımda deyəndə Bəhram məsələn əli vur, Bəhram ayağı vur. Belə elə, elə elə o cə mən rahat işləyə bilərəm. Təbii ki, mən məşqimi eşidirəm, başqa kəs yox. Yox, yox, mən məsələn eşidirəm, məsələn biz öz yoldaşımın səsini eşidirəm, də məşqimin səsini eşidirəm. Ondan qalan heç kəs səsini eşidirəm, heç kəs. Məsələn, 1000 nəfər adamın içində mə olan səsini eşidirəm. Dünya üçün sabahdan axşam onlarla bərabər məşq edir, onlar deyirlər, qulağımdadır. Amma indi məsələn, mən döyüşə-döyüşə qulağım oradadır ki, məsələn, məşqim nəsə bir şey deyir. Amma baxıram, məşqi yoxdur, adam psixolojisi bozulur da, yəni döyüşü bil, döyüş alınmır. Sonra istəyirəm, məsələn, zal dəyişən, maddi çatmır. Zəng edirəm deyən pul çatmır, bizim verdiyimiz bu cizə budur. Çatdıra bilmirik. Yəni, bunların hamısı səbəbdir. Yəni, bir dənə bu internetdə gördüm, deyir, idmançının ancaq kubok qaldırmağını görürlər. Amma çəhdi əziyyəti görmürlər. Həqiqətən çəhdi əziyyət görmürlər. Dedim, mən çox vest almamışam, amma təbii, vest aldığım günlərim də oldu. Belə bizim elə idmançlarımız var. 8 kilo, 10 kilo, 15 kilo vest alırlar. Onların əziyyəti, onlar, necə deyim, hazır bomba kimindirlər. Dəyinə patlayacaqlar. Belə əziyyətlərimiz olub bizim. Gedib çempion oluruq, yoxsa çempion olmaq belə rahat deyil. Rafaya bir dənə söz deyirdi, gedirsən İranla deyil. Yarış vursan Gürcistanlı, Türkiyədə, Azərbaycan, İranda Avropa çempionatı etsən. Hə, Avropa düz deyil, Avropa çempionatı etsən. İran Avropadadır, qardaş. Nə Avropa çempionatı? Deyirsən Gürcistanla vursan, yarışsan, isə mən dünya çempionuyam. Mən dünya çempionu. Və yaxud Türkiyədə vursan, isə mən dünya çempionuyam. Yox. Baxın, mən 36 yaşında, mən 5 dəfə dünya çempionam. Karatenin ən çətin növündən. Deyirlər ki, mənim oğlum 10 yaşı var, 4 dəfə dünya çempionu. Bu belə bir şey yoxdur. Mən bəzi müəllimləri deyirəm, aparırlar İrana və yaxud aparırlar Qazaxıstana dünya çempionatı adı ilə hansısa bir miqdarda, pul miqdarında qazanc olur, oradan qazanc edirlər. İndi bəlkə də baxan mənə indi ürəyindən necə bəzi... Yox, yox, vəzir həmən müəllimlər ki, niyə görə bulağın üstünə açılır? Yəni, açmalıyam, çünki pul qazandığıca idmanı aşağı salmaq lazım deyil. Onda həqiqi dünya çempionları siz... yəni idman onda dünya çempionu ola bilirsənmi? Sözləşdirilir. Avropa ilə dünyanı, yəni bu sözlə, yəni idmançının əziyyətini həqiqi dünya çempionunun adına. Həqiqi idmançı mən məsəl utanıram onda deməyə, mən dünya çempionuyam. Sən dünya çempionu, hə, bizim qonşumuz da dünya çempionudur. Bizim məhəllədə market var, onun nə bilim oğlu da dünya çempionudur. Filankəsin qızı var, o da dünya çempionudur. Anağa da dünya çempionu var. Məhz bu söhbətlər də olunmalıdır ki, insanlar həqiqi dünya çempionunu istərsən ayıra bilsinlər. Çünki həqiqətən çox insanların başı çıxmır. Eşidəndə ki, İrana getdi, Avropa çempionu oldu, gəldi. Həqiqi mənada söhbət... Mən kickboksdan deyim sizə, kickboksda dünya çempionu demək vakodur. Qardaşım, gedirsən sən dünyaya vako, kickboksing üzərə, dünya çempionu olursansa hörmətimiz var sənə. Sən dünya çempionsan, vako. Ya dünya, ya Avropa. Gedirsən, mən məsələn, başqa bir adım vermək istəmirəm. Başqa bir versiyada deyib dünya çempionum ki, mən dünya çempionum demirəm o versiyada. Sən demirsən? Mən demirəm. Mən vakodan dünya çempionu olmuşam, deyirəm vakodan dünya çempionuyam, həqiqi dünya çempionuyam. Yoxsa gedirəm, nə bilim,
Yunanda gedirəm, nə bilim, İtaliyada gedirəm, İspaniyada gedirəm, Türkiyədə, Gürcüstanda vuruş gəlirəm, dünya çempionuyam, belə şey yoxdur. Kickboksun dünya çempionu Vako'dur. Vako ya Avropası ya dünyası. Təbii bizim Azərbaycanda dünya çempionlarımız var Vako'da. Yani dediğim son dünya çempionumuz Anar Məmmədov idi, ondan qabaq Ramal Aslanov idi, ondan qabaq mən idim. Biz varıq yani Edvard Məmmədov Vako'dan dünya çempionu olubdur. Ehram Məcidov olubdur. Maşallah. Yani bizim həqiqətən bula bizim həqiqətən fəxrlərimizdir, dünya çempionlarımızdır. Bəhrəmlə bizim çox müxtəlif bir hadisələr olur zallarda. Yəni bizim bir yerdə məşqlər edirik. Məşqlər vaxtında Bəhrəm bizim şəkillərimiz ki 60 65 70 75 kilo şəkildədir. Amma Bəhrəm özü ağır çəkili bir idmançıdır. Boksda da gedib onu zalda görə bilərsiz, cücücüdə də görə bilərsiz, güləşən də görə bilərsiz onu. Bütün harda kim idman eləyirsə Bəhrəm oradadır. Bu mütləq vacib olan bir məsələdir ki, indi bizim modkast, podkast yox, modkastlar var ki, mən sizi dəvət edəcəm həm Riyadla bir yerdə. Elə söz düşmüşkən Riyad da burdadır. Riyad Allah canını sağ eləsin. Riyad mənim illərimin dostudur. Hansı ki indi Bəhramın özü ilə münasibətimiz elə içəriz Riyad yarandı. Bu günləri sən özün görsən ki, özün deyirsən ki, qardaş motivator bu işi görür, bu işi görür. O məsələn görürsüz ki, biz dayanmırıq. Və bu günləri də ola bilər nə isə çatdırmırıq. Nə isə deyirəm ki, ay Bəhram falan yerə gedərik, gedə bil məsələn deyirəm də. O da açanda səhifəni baxırsan ki, bütün günü işlərdir. Bir var kənarda oturub istirahət eləyəsən, bu elə deyil də. Tədbirdə iştirak elədin. Tədbiri biz bir həftə 10 gün ərzində o təşkil eləmişdik. Yəni tədbirlərimiz get-gedə də art-arta gedir. Yo, maşallah siz dayanmırsınız. Hər gün baxıram ya görürük yəni. Dayanmırsınız. Maşallah idmançılarımızı aydınlaşdırırsınız. Amma sizin də bir gözəl bir işiniz var. Təbii ki, bütün işləriniz gözəldir, amma mən ləzzət eləyən işi deyirəm. Həqiqi dünya çempionları, həqiqi çempionları, həqiqi necə deyim, təşkilatlarda döyüşən idmançıları aydınlaşdırırsınız. Bir də ki, həmin insan idmançılarla da həqiqi deməyənlər, həqiqi olmayanları da aydınlaşdırırıq ki, insanlar yəni onu görsünlər ki, yəni bu hansı həqiqidir? Yəni hansı həqiqi deyil? Allah bütün bizim idmançıların canını sağ eləsin. Allah hamısını qorusun, Allah hamısının canını sağ eləsin. Sadəcə olaraq ki, inkişaf yalan danışmaqda deyil. Təbii ki, qardaş, indi sən gedirsən, mən olmuşam dünya çempionu. Şükür Allaha, Allah da köməkli elədi mənə, mən də əziyyət çəkdim. Allah da köməkli elədi, kollektiv olaraq getdi, dünya çempionu olduq. Deyirəm, dünya çempionuyam, anlaçıq deyirəm, dünya çempionuyam. Və Türkiyədən sonra Bakıya gəldiyim zaman məni, təbii ki, bizim federasiyanın rəhbərliyi, cənab Adil Əliyev də bizə çox böyük dəstəyi olubdur. Aryon İdman Klubunun rəhbərliyi də var. Aryon İdman Klubunun vasitəsilə biz bu Bakıya gəldik, onların dəstəyi ilə. Və barabar əldə etdiyimiz bir çox nailiyyətlər var klubla bahəm. Və təbii ki, mənim öz şəxsi məsləhətim Çingiz Eyvəz oldu. Onun da üstündə əziyyəti var. Yəni onu belə deyək də, demədən keçsək olmaz. Və yaxud baş məşqçimiz Elşən müəllim üstümüzə haqqı var. Və federasiya bu dünya oyunlarına görə mənə daha böyük diqqət göstərir. Federasiyamızın Aqsaqqalı Adi müəllim mənə bu dünya oyunlarına görə daha çox diqqət göstərirlər. Təbii ki, bütün idmançılara diqqət göstərir. Vəli bu bir də çox məsuliyyətli işdir. Federasiyanın özündə, bugünlər kickboks federasiyasında. İndi hər şey, hər yerdə problem var. Bizim də məqsəd o ki, düzəlişə getsin fikirlər. Fikir də olmayan da, səslənməyən də o düzəliş olmur. Bu günləri nə düz gedir, nə düz getmir. Bu dəqiqə bizim federasiyada hələlik çox böyük adımlar yoxdur. Ümumi federasiyaya bir dənə çox böyük yerdən dəstək var, o da cənab Adil Əliyevdir. Adil müəllim, sağ olsun. Bəli, sağ olsun Adil müəllim. Mən şəxsən bütün problemlərim olduğunda və ya şəxsi problemimdə və idman həyatımda nə problem varsa Adil müəllim nəzərdən gəlib xahiş eləyəndə heç bir söz demir, deyib baş üstə. Allah razı olsun. Tək səndə yox, Adil müəllim. Təhməndə yox, mən şəxs özüm deyirəm. Təbii ki, Adil müəllim bütün idmançıya dəstək olur, Adil müəllim federasiyaya dəstək olur. Yəni imkanı nəyə çatır? İmkanı nəyə çatır? Mən məsəl, mən bildiyiniz kimi Azərbaycan Respublikasının vətəndaşı oldum artıq. Bilə. Bunu da demişdim, çox sağ olun. Adil müəllim özü təqdim edir. Bəli, bəli. Bunu məsəl, mən bu gözəl, bu çox gözəl bir hissdir, gözəl bir işdir. Gözlərim parıldayır. İndi də sevindim, gözlərim parıldayır. Demişdin ki, verilməlidir, bundan qabaq danışanda, yəni planda var. İndi də sevindim, bax, adı gələnə bilə sevinirəm. Təbii, sağ olsun Ali Baş Komandanımız cənab İlham Əliyev də bizə nəzərə alaraq bizə vətəndaşlığı verdi.
Çox sağ olsun. Təbii bununla yanaşı bizim Adı müəllim dəstək oldu. Adı müəllim yazdı, xahiş elədi ki, mənə vətəndaşlıq verilsin. Sağ olsun. Çox sağ olsun. Yəni bundan böyük bir gözəl hiss yoxdur. Təbii ki, özü də mənə təqdim elədi vətəndaşlığın vəsiqəmi özü də mənə təqdim elədi. Dedi, inşallah daha uğurlu olarsan. Bəhram Rəcəbzadə üçün bu idman mənim həyat tərzimdir. Mən idmanı seçməsəydim, mən həyatımda ən çox sevdiyim şey döyüşməkdir, yeməkdir. Yəni, idmanı seçməsəydim, bəlkə bir restoran, özüm üçün restoran sahibi zad olardım ki, ancaq yemək üçün. Qəşək edim orada, sabah, günorta, axşam, yiyəm, ancaq yiyəm. Kariyamı bitirdikdən sonra inşallah öz adıma bir məktəbim olar. Yəni, özüm qazandığım nailiyyətləri və qazanamadığım nailiyyətləri öz tələbələrimə, öz Azərbaycanın gələcək nəsillərinə öyrədib onları daha yüksək səviyyəyə qaldırmayı yəni planlaşdıracağam. Ən çox özüm zədə almamışam, ən çox rəqiblərimiz zədə alıblar. Təbii mən nə zədə almışam, məsəl çiynimdə problem olub, dizimdə problem olubdur, ya məsəl qaşım zadım cırılıb. Yəni biz idmandır, bu idmanda hər şey zədə olur. Amma təbii, qarşı tərəfdə də rəqibimdə də çox, rəqiblərə daha çox zədə vermişəm özümə görə. İdmançı kimliyim ən əsası mənə qazandıran şey həyat yoldaşımdır. Çünki idmana girdiyim üçün onunla tanış oldum, idmançı həyat yoldaşımla. Ən çox qazandığı şey odur və ondan sonra gələcək bu günə qədər aldığım Azərbaycan Respublikasının vətəndaşlığıdır. Federasiyamızda düzdür ki, bizim federasiyada deyil, bütün federasiyalarda problem olur, çatışmayan şey cəhətlər olur, zıborlarda problem olur. Təbii işləmək lazımdır. Təbii işləmək lazımdır, çalışmaq lazımdır, problemləri götürsün. İdmançılarımıza dəstək olmaq lazımdır. Heç bir idman şeydə fəhlə işləməməlidir. Məsələn, mən şəxsi özüm fəhlə işləyirəm. Dünya çempionuyam, fəhlə işləyirəm. Anlım açıqdır, burada ayıb şey yoxdur. Nə olacaq? Kişi pul qazanar. Kişi pul qazanar. Amma olmamalıdır. Təsir eləyir, istərsən məsələn. Təbii ki, təsir eləyir. Məsələn, məşqimə təsir eləyir. Sabah durub gedib, fəhləli eləyib, axşam gəlsən, yesən işə. Qublink daşıyacaq, simen daşıyacaq. Bu yəni... Hal-hazırda da... Hal-hazırda da, bəl-bəl işləyirəm indi. Hal-hazırda da o işlə məşğul. Təbii ki, fəhləli eləyirəm. Nə var ki burada qardaş? Yox, mən həqiqət mənada yəni mən fəxr edirəm ki belə bir insan var. Hansı ki bu gün dünya çempionudur, ailəsini dolandırır. Sadəcə olaraq bir insan kimi, bir oğlan kimi, bir dost kimi bu mənə təsir elədi. Yəni nə mənada ki sən bizim dünya çempionumuzsan və bu günləri yəni düzgün məni düzgün başa düşkünən. Yəni bunun deməyin bu lazımdır ki hamı bilsin. Halal puldur. Yəni neçə vaxt o ona işdə məşğulsan? Şəx bir 4 ay zat var. 4 ay. 4 aydır ki məcburiyyətdən, okey, o məqsədlərim var deyə. Məqsədlərimiz var, biz bayrağımızı qaldırmalıyıq. Biz federasiyamızı qaldırmalıyıq, bayrağımızı qaldırmalıyıq, himnimizi səsləndirməliyik.
adı müəllim, bir çəkdiyim çox şeydə mənə dəstək olub. Yəni mən ona indi bəziləri başqa türlü başa düşə bilərlər, o həqiqətən şəxsi problemi, şəxsi fikridir. Kiməsə xoşdur, kiməsə xoş deyil. Mənim üçün xoşdur. Bu insan mənə çox dəstək oldu. Bunu deməliyəm. Olan şeyi deməlisən. Olan şeyi deməliyəm. Burada yalan danışmıram. Özü məni azdan çoxdan tanısın. Mən yalan danışmıram. Bunu deməliyəm. Təbii ki, bundan yanaşı mənim Aryon İdman Klubu var idi. Firuz müəllimci, Rasim müəllimci. Bunlar da mənə böyük-böyük dəstəkləri olubdu. Amma təbii gedib özümlə işləyirəm. Bunu heç müəllimə deməmişəm ki, işləyirəm. Elə indi baxsa da zaten indi özü görəcəkdir mən bunu. Bəlkə də istənə mənə, niyə mənə deməyibsən ki, belə bir iş görürsən, biz sənə başqa bir... Təbii ki, hər şeylə demək olmur, bəlkə də narahat olar, yəni niyə bizə deməyibsən? Mənim sözüm Bəhram, nəyə gətirəm ki, mənim qardaşım? Yəni, bunlar deyilməlidir ki, sabah ki, yəni problem olanda, nəsə bir şey olanda, deyilməsin ki, mən filan vaxtı, məsələn, işləmişdim deyə. Mən qoy deyilsin, qoy bilsin. Mən ona görə dedim ki, həm federasiya, həm iş adamları, həm... Çünki sponsorlar həmişə olmalıdır. İnşallah bu yarışları gedək Şuşada eləyə. Şurada güzel bir təşkilat quraq. Az qalır. Gözəl notlarla da verilişimizi yekunlaşdırırıq. Yəni həqiqətən hamımız bir olaq. Təbii ki, inşallah yenə bir daha sizdən təşəkkür edirəm ki, idmançıları gətirsə, aydınlaşdırırsa, həqiqi dünya çempionlarını göstərsə, həqiqi idmançıları göstərirsiniz. Allah razı olsun. Yekunlaşdırırıq. Oldu. Çox sağ olun, qardaş. Düşməsin. Sağ ol. Super.